Dekabrın 12-si xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin anım günüdür. Dünya tarixi sübut etmişdir ki, şəxsiyyətlərin gücü, ağlı, cəsarəti, siyasi iradəsi və müdrikliyi mənsub olduğu xalqın onun yaratdığı dövlətin həyatında əvəz edilməz rola malikdir. Bu şəxsiyyətlər arasında müasir müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin özünə məxsus yeri vardır. Heydər Əlirzaoğlu Əliyev 1923-cü il mayın 10-da Naxçıvanda anadan olub. 1944-cü ildən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini 1967-ci ildən isə sədri vəzifəsində işləyib. General-mayor rütbəsinə qədər yüksəlib. Həmin illərdə o, Leninqradda xüsusi ali təhsil alıb. 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin tarix fakültəsini bitirib. Heydər Əliyev 1992-ci ildə Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis qurultayında partiyanın sədri seçilib. 1993-cü il iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilən Heydər Əliyev iyunun 24-də Milli Məclisin qərarı ilə Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirməyə başlayıb. 1993-cü il oktyabrın 3-də ümumxalq səs verməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O, 1998-ci il oktyabrın 11-də keçirilən növbəti prezident seçkilərində yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il oktyabrın 15-də keçiriləcək prezident seçkilərində namizədliyinin irəli sürülməsinə razılıq vermiş Heydər Əliyev səhhətində yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina edib. Uzun müddət Amerika Birləşmiş Ştatlarının Cleveland klinikasında müalicə olunan Heydər Əliyev 2003-cü il dekabrın 12-sində dünyasını dəyişib. Məhz həmin gündən dekabrın 12-si xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin anım günüdür. Allah rəhmət eləsin. Amin. Vətən xalq yolunda canından keçdi, həyatda mənalı bir ömür sürdü, hər bir addımında uzağı gördü, gözüydü xalqının Heydər Əliyev. Millətin adını yüksəkdə tutdu, imzası əbədi tarixə atdı, düşdüyü bəladan qurtuluş tapdı, düşünən beyni idi Heydər Əliyev. Haqqın ədalətin keşiyin çəkən, siyasi meydanda liderlik edən, beynəlxalq aləmdə hər sözü keçən, danışan dili idi Heydər Əliyev.